Salam əziz izləyicilər, bugün mimoza salatı hazırlayacağım. Lazım olan ərzaqları videonun altında oxuya bilərsiniz. İndi ərzaqları pişirməyə qoyuram. Salatın aralarına çəkmək üçün simitan və mayonezə duz üstot qatıb qarışdırıram. Ərzaqlar pişəndən sonra belə bir dəmir fiqurun içinə rəndələyirəm. İlk növbədə kartoşkanı rəndələyirəm. Qarışdırdığım simetan və mayonezi əvvəldən pergament kağıza yığdım. Bununla ərzaqların arasına çəkəcəm. Əvvəldən pişirib təmizlədiyim skumbriya balığını üstünə dökürəm. Kökürəndəliyirəm. Holland pendirini üstünə rəndələyirəm. Yumurtanın sarısını ayırıb ağını rəndələyirəm. İndi isə sarısını rəndənin kiçik gözündən keçirdirəm. Ərzaqları yığdıqdan sonra soyuducuda bir saat saxlayacağım ki, ərzaqlar bir-birini tutsun. İndi dəmiri çıxardıb salatı bəzəyirəm. Salatımız hazırdır. Kanalımıza abunə olmağı unutmayın. Siz də hazırlayın. Nuş olsun.